Mən Palan Nazarova Güzel, Data Oku Mərkəzində video montaj kursunu okutsuman. Bizə də özü ailədə əkəmlə şu okusa instahtında şu video montaj kılıb yürgənlə şu konuda ötkən oxşuydu, şu kızı gəyəmən. Başta giyənimdə səl çəkəgənlikim boyası oxşuydu. Şu səl çünmin durdum başta, keyin çıxıb örgən getdim və qıyınçılık yox. Qarşılıq boğan, qarşılıq görsətgənlə başta. Qız balağa şu video montaj doğru gəmiydi deyənlə, ləkin şu qızıqışım boğan üçünəm, şu özüm nətib qad giyənmən. Boş vaxtımda köpürək şu video köp düzüb duraman şu qızıqışım üçün. Köpürək klip görürsün, yaxşı görəmən, şu klip görəmən, kina. Kəmçiləkim köp saddaman, kimdir bir nəsələsə edərim, işan gedərəmə. Üstün damanım şu kəs boyca, hazırca dəng düşləm arasında, bələt duraman. Həyat deyərzuyum şu, birincə şu, məktəbim durub oxuşa giriş. Keyin şu kəs boyca barıb, başlısa qarşılıq görsətgənləndi. İspatlab şu qız balam, həmmə xatar adam, iyi şu və cünnət ölçün ispatlab dəriş. Ma üdə şu, apam köp işanadılar, şu güt nətib duradılar. Özüm bir əc işə barsam ya bir əc etsəm üçün görsəm, şu qolab qatlab duradılar. Mənə ən köp məsələsə bələdə onu deyəb, bu kimdir qılgən işini sən xam qılaləsən, əgər heç kim qılməgən basa, sən birinci bələsən, şu məsələsə köp. Thank you.